Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünü bərpa edən lider kimi adını əbədi olaraq tarixə yazdırdı. Azərbaycan xalqının qəhrəmanlıq səlnaməsini yaratdı və 44 günlük vətən müharibəsinin əsl qəhrəmanına çevrildi. 2020-ci ilin yay aylarında Tovuz hadisələri zamanı Azərbaycan artıq öz diplomatik üstünlüklərini daha da artıraraq məhz sentyabr ayında Birləşmiş Millətlər Təşkilatının 75-ci yubiley tədbirində sanki sonuncu xəbərdarlıq, sonuncu bir məlumatlandırma xarakterli bir məzmunlu bir çıxış etdi ki, orada da düşmən tərəfinin təxribatlara yenidən əl atacağını və müharibə hazırlaşdığını bildirdi. Və şükürlər olsun ki, Azərbaycanın bu ötən dönəm ərzində beynəlxalq əlaqələrdə əldə etdiyi üstünlüklər və əksər region ölkələri ilə və şəxsən region ölkələrinin liderləri ilə şəxsi münasibət və əlaqələr 44 günlük müharibə zamanında da Azərbaycanın köməyinə gəldi və müharibə zamanı bizim ordumuz, Ali Başkomandanımız Cənab İlham Əliyevin rəhbərliyi altında əgər hərb meydanında, döyüş meydanında döyüşürdüsə, Cənab Prezident isə özü birbaşa olaraq 30-a yaxın beynəlxalq jurnalist və media mənsublarına müsahibələr verir. Diplomatik cəbhədə şəxsən tək olaraq vuruşdu və dünya ictimaiyyətini mütəmadi olaraq məlumatlandırdı. Həmçinin də hər gün olmasa da bir gündən bir xalqa özü müraciətlər edərək, baş verən proseslərlə bağlı açıqlamalar verərək, prosesin gedişatıyla bağlı xalqı məlumatlandırarak bir növ xalqı həmişə özü əhval ruhiyyəsini artıraraq bu qələbəyə doğru apardı. Bir sözlə Cənab Prezident İlham Əliyev həm 2020-ci ilə qədər olan dönəm ərzində, həm sırf 2020-ci ildə tamamilə fərqli bir dəstixət nümayiş etdirərək əsl lider, əsil xalqını sevən sərkərdə, əsil ordusunu həqiqətən də müasir dövrün tələblərinə cavab verə biləcək bir səviyyə çatdırmış bir lider olaraq təqdim olundu və tarixə, Azərbaycan tarixinə və dünya tarixinə düşən bir lider kimi adını yazdırdı. Əlbəttə, 44 gün davam edən vətən müharibəsində Azərbaycan prezidenti bir daha bütün dünyaya nümayiş elətdirdi ki, o çox pragmatik bir siyasətçidir. Və bütün hadisələri vaxtında və düzgün təhlil etmək yüksək bacarığı var və 44 gün davam edən vətən müharibəsində də özünün müzəffər Ali Başkomandan kimi bir daha bütün dünyaya təqdim etdi. Əlbəttə ki, burada Cənab Prezidentimizin son 17 ildə ilk növbədə müasir ordu quruculuğu istiqamətində həyata keçirdiyi tədbirlər, yeni müasir texnologiyalardan ordumuzu təchiz etməsi, ordumuzun peşəkarlığı, və eləcə də əskər və zabitlərimizdə çox güclü mənəvi psixoloji durumun yaxşılaşdırılması, vətənpərvərlik sevgisi. Bütün bunların hamısı məhz Cənab Prezidentimizin Müzəffər Ali Başkomandan kimi həyata keçirdiyi bu sahədə uğurlu addımlardan məhz bir neçəsidir. Eyni zamanda Cənab Prezidentimiz çox pragmatik bir siyasətçidir və vətən müharibəsi boyunca da biz gördük ki, Cənab Prezidentimiz bütün ona ünvanlanan suallara, xüsusən də qərəzli suallara da çox düzgün və onların başa düşəcəyi dildə, onların ölkələrində baş verən neqativ hadisələrlərə onları xatırlatmaqla hər birinə cavab verdi və vətən müharibəsi boyunca Cənab Prezidentimizə olan bütün təziklərə çox məharətlə sinə gətirmək bacarığı. Əlbəttə ki, həm diplomatik uğurumuz, həm döyüş meydanındakı uğurumuz, həm informasiya sahəsindəki uğurumuz hər birinin müəllifi çox güclü strateji olan Müzəffər Ali Başkomandanımız Cənab İlham Əliyevin həyata keçirdiyi, düzgün istiqamətləndirdiyi və düzgün qurduğu strateji nəticəsində başa gəlmişdir.